ben Gülnare. Bugün size ilacı mahsullarının sinki vasıtasıyla idare olunmasını göstereceğim. Sinki ilacının merkezleştirilmiş tedbiridir. Bu tedbiki iOS ve Android platformlarına smartphone'larınıza yükleyebilirsiniz. Ve bu tedbik sayesinde elinizde olan ilacı mahsullarını uzaktan idare etmek olur. Gəlin bunu batarya maşını üzərində nəzərdən keçirdik. Bunun üçün batarya maşını işə saldıq. Daha sonra paneldə gördüyümüz Wi-Fi düyməsini 3 saniyə basıb saxlayırıq. Wi-Fi işarəsinin paneldə aktiv olduğunu görə bilirik. Bu mərhələlərdən sonra smartfonumuzu yüklədiyimiz SyncQ proqramına daxil oluruq. Üst sağ tərəfdə artı işarəsini basaraq yeni məhsul əlavə edirik. Növbəti pəncərədə QR kodu skan etmə düyməsini seçirik. SyncQ-su olan hər bir ilacı məhsulunun QR kodu vardır. Paltaryuya maşınlarda isə bu QR kod qapağın altında yerləşir. Daha sonra ayarlara daxil olaraq, məhsulun bizə verdiyi Wi-Fi-ya daxil oluruq. Bu Wi-Fi bizdən şifrə istəyəcək. Wi-Fi-in son 4 rəqəmini ard-arda yazaraq şifrəni daxil etmiş oluruq. Daha sonra SyncQ proqramına daxil olaraq növbəti mərhələyə keçid edirik. Bu mərhələdə Wi-Fi vasitəsilə smartfonumuz məhsulumuzla əlaqə yaradır. Məsləhət görürük ki, smartfonumuzu məhsula yaxın tutaq. Yüklənmə 100%-ə çatdıqda məhsulumuz tam şəkildə istifadə üçün hazır olur. Ana səhifəyə qayıdaraq yüklədiyimiz məhsulu digər məhsullar arasında görə bilirik. İndicə yüklədiyimiz məhsula daxil olaraq onu uzaqdan idarə edirik. Bu tətbiq vasitəsilə biz asanca funksiyaları qoşub yuma prosesinə nəzarət edə bilirik. Bundan əlavə olaraq uzaqdan paltaryuyanı söndürüb yandıra bilərik. Həmçinin SyncQ tətbiqi vasitəsilə biz məhsullara əlavə proqramlar yükləyə bilirik və hər hansısa bir xəta baş verdiyi halda həmin məhsulda onu diaqnostika edə bilirik.